Hoş gördük, hörmətli izləyicilər, biz hal-hazırda Nəriman bəy məhkəməsindəyik. Xarici ölkə səfirləri və eyni zamanda ADR partiyasının üzvləri bugün burada Qubad bəy məhkəməsinin əlaqədar gəliblər. Nəriman bəy məhkəməsi başlayıb. Qubad bəyin ev tutsaqlığına, buraxılmasına əlaqədar verilən vəsadətə baxılır və biz buradayıq. Xahiş edirəm sizdən, hər birinizdən videonu bəyənin, paylaşın və kanalımıza abunə deyilsə, abunə olmağı unutmayın. Qalib bəy, xoş gördük sizi. Qubad bəyin vəziyyəti haqqında, bugün məhkəməsində gəlmişsiniz. Bir də bir məlumat verərdiniz, vəziyyəti necədir? Vəziyyəti, yəni saxlanma şəraitində hər hansı bir dəyişiklik, saxlanma şəraitində hər hansı bir dəyişiklik yoxdur, yəni əvvəl kimidir. Yəni səhhətinə gəlincə də səhhətində də geriləmə qeyd olunub. Məsələn, biz indiyə kimi həmişə danışanda deyirdik ki, Qubad müəllimin ürəyi ilə bağlı problemləri önə çıxardırdıq. Amma indi çox təəssüf ki, artıq o şəkər onu qabaqlayıb. Həm acılıq şəkəri, həm toxluq şəkəri heç cür normallaşmır. Normadan 2.5 dəfə, 3 dəfə, bəzən daha çox artıq olur. O özü gündə bir neçə dəfə şəkərin ölçür. O məlumatlar ona görə inanılır ki, doğru məlumatlardır. Amma digər məlumatlar var ki, o məlumatlar bizim o hansı ki, Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsi tərəfindən həyata keçirilir. Yəni ona bizim şübhələrimiz var. Yəni belində olan ağrılar şiddətlənib, əvvəl bir seqmentdə, tutaq ki, L4 diskində problem var idisə, artıq sonuncu MRT müayinəsindən sonra məlum olub ki, həm L3-də, həm L4-də, həm L5 seqmentlərində sinirlə bağlı zədələnmələr var və ona görə də Qubad müəllim hal-hazırda çox çətinliklə hərəkət edir. Məsələn, yerindən qalxanda çox çətinliklə ayağa durur. Bir neçə dəqiqə gözləməlidir ki, hərəkəti bərpə eləyə bilsin. Yəni, bu problemlərlə bağlı biz həm də qərar aldıq ki, Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsinə müraciət edib, onlardan diskləri ilk növbədə əldə eləyək ki, hansı ki, Qubad müəllimi oktyabrın 13-də Mərkəzi Klinik Xəstəxanada həm belinin MRT-sini keçiriblər, həm ürəyinin KT-sini keçiriblər. Çox təəssüf ki, onlar o diskləri bizə vermirlər. Məsələn, dünən bizim vəkilə bildiriblər ki, biz diskləri verə bilmərik, ancaq həkimlərin rəyini verə bilərik. Dediyim kimi də həkimlərin rəyi elədi ki, biz onlara etibar eləmirik. Bir başa düşürük ki, bilirsiniz ki, sentyabrın 20-sində Avropa İnsan Hakları Məhkəməsi Qubad müəllimlə bağlı qərar qəbul eləmişdi və orada yazmışdı ki, Azərbaycan hakimiyyəti Qubad müəllim səhhəti ilə bağlı daha dərin müayinələr və analizlər aparılmalı və bu barədə Avropa İnsan Hakları Məhkəməsinin mütəmadi məlumatlandırmalıdır. Yəni bu müəyyən belə deyim, quş qoymaq xatirinə, ora sənədləri göndərmək xatirinə aparılan müayinələrdir. Biz yenə indi digər yollarla da tələb edəcəyik ki, o diskləri belə bizə versinlər. Əgər yenə də təqdim eləməsələr, biz yəqin ki, məhkəməyə müraciət edəcəyik bundan bağlı. Onlar bizə çox gülməli bir yol göstəriblər. Deyiblər ki, gedin Mərkəzi Klinik Xəstəxanadan özünüz diskləri götürün. Özləri də çox gözəl bilirlər ki, adicə özlərinin Bakı İnstitutlar Təcrübəxanasında tibbi sanitar hissəsi var. Mən bəzən orada tibbi sanitar hissənin rəisi ilə də görüşürəm, Qubad müəllimlə görüşə gedəndə. O heç Ədliyyə Nazirinin icazəsi olmadan bizə heç bir sənədi göstərmir, hətta heç bir məlumat da vermir. Belə olan halda hansısa bir fərdi məlumatı, hansısa bir Ədliyyə Nazirinin sifarişi ilə həyata keçirilən bir müayinənin nəticələrini Mərkəzi Klinik Xəstəxana necə bizə təqdim eləyə bilər ki? Yəni bu qədər sağlam. Bugünkü deməli məhkəmə prosesi sırf onun belə deyək də vəziyyəti ilə bağlıdır yoxsa? Yox, bugünkü məhkəmə Qubad müəllimin ev dustaqlığına buraxılması ilə bağlıdır, amma girov müqabilində ev dustaqlığına buraxılması ilə bağlıdır. Yəni vəkillər belə bir vəsadət qaldırırlar. Amma çox güman ki, artıq onlar beldəki problemin ciddiliyini etiraf eləyiblər. Artıq çünki Qubad müəllim faktik olaraq hərəkət eləyə bilmir. Buna ehtiraf elədiklərinə görə biz növbəti dəfə artıq Qubad müəllimin ev dustaqlığına buraxılmasını onun xəstəliyi ilə bağlı müraciət edəcəyik məhkəməyə ki, yəni çünki Qubad müəllimə hələ bir diskdə problem olanda, belində bir diskdə, L4 diskdə problem olanda London həkimləri yazmışdılar ki, ona həm müəyyən hərəkətlər tələb olunur, həm fizioterapiya tələb olunur, həm də masaj tələb olunur. Yəni bunların heç birini Bakı İstintaq Təcridxanasında eləmək mümkün deyil. Ona görə də məhz bu amillərdən çıxış eləyərək biz Qubad müəllimin müvafiq fizioterapiya, masaj və digər
belə müalicələri alması üçün ev dustaqına buraxılması ilə bağlı müraciət edəcəyik. Bundan başqa biz planlaşdırırıq Bakı İstintaq Təcridxanasının bəzi hərəkətlərindən də məhkəməyə müraciət eləməyi planlaşdırırıq. Yəni növbəti günlərdə bundan bağlı məlumat olduqca mən mətbuata bildirəcəm. Bir də Qalib bəy, sizin ailəyə, ümumiyyətcə yaxınlarına, qohumlarına, yaxınlarına ölkədən çıxmaq üçün qadağa qoyulmuşdu. Bu haqda nə deyə bilərsiniz? Yəni ölkədən çıxışla bağlı məhdudiyyətin qoyulması belədir ki, bizdə Azərbaycanda qanunsuz olaraq insanların ölkədən çıxışına Daxili Nazirliyi sistemi vasitəsilə stop qoyulur. Çünki mənim qardaşım ölkədən işi ilə bağlı ölkədən çıxıb Türkiyə getmək istəyəndə, İstanbula getmək istəyəndə onu buraxmamışdılar. Ondan sonra siz bilirsiniz ki, bu prosedura, bu praktikadan Daxili Nazirliyi xüsusən jurnalistlərə qarşı çox istifadə edib indiyə qədər. Ona görə bizim vəkillər də bu sahədə təcrübəli vəkillərdir. Onlar da bildirdilər ki, biz sorğu verək bütün dövlət qurumlarına, hansı ki sərhədlə əlaqəlidir. Dövlət Təhlükəsizlik Xidmətinə, Daxili Nazirliyinə, Dövlət Gömrük Komitəsinə, Sərhəd Xidmətinə, demək olar bütün qurumlara sorğu göndərildi. Və təbii ki, bu məhdudiyyəti qoyan Daxili Nazirliyi idi. Daxili Nazirliyi də bizə məktub yazdı, bizim adlarımız göstərilməklə, ailə üzvlərinin adları göstərilməklə ki, onların ölkədən çıxışına hər hansı məhdudiyyət qoyulmayıb. Və ondan sonra onlar artıq o məhdudiyyəti götürdülər. Çünki məhdudiyyətin qoyulması birbaşa məhkəmə qərarına olan bir məsələdir. Daxili Nazirliyi bu şəkildə məhdudiyyət qoya bilməz. Nə zaman qalxdı bu məhdudiyyət? Bu məhdudiyyət indi sizə tarixi deməyə çətinlik çəkirəm. Təxminən bir ay olar. Təxminən bir ay olar. Bir ay öncə məhdudiyyət aradan qaldırıldı və artıq yəni qardaşım bir dəfə ölkədən çıxıb işi ilə bağlı geri qayıdıb. Yəni hər hansı bir məhdudiyyət ailə üzvlərimizə qarşı hər hansı məhdudiyyət hazırda yoxdur. Aradan qaldırıldı. Oldu. Çox sağ olun. Əlşət bəy, xoş gördük sizi. Təşəkkür edirəm. Bugün məhkəməyə gəlmişsiniz. Nə deyə bilərsiniz Qubat bəyin bugünkü məhkəmə prosesi haqqında? Qubat bəyin sayıca mənim bildiyimə görə, mənim hesablamama görə 20-ci məhkəməsidir. Bu 20 məhkəmədən 20 proses keçib. Bu 20 prosesdə bir ailəsinin Qubat bəylə görüşünə icazə verilməsi, o da qismən şüşə arxasından bir yerdə oturub görüşməsi məsələsi yoxdur. O vəsadətdən başqa heç bir vəsadət təmin olunmuyor. O vəsadətdə yarımçıq təmin olunur, qismən təmin olunur. Bugünkü məhkəmə prosesi də Qubat bəyin həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədədir. Girov müqabilində həbs qəti imkan tədbirinin dəyişdirilməsi vəsadəti qaldırılıb, müraciət olunubdur. Amma inanmıram ki, Azərbaycan məhkəməsi əgər deyək ki, ən azından Fuad Ələsgərov səviyyəsində prezident aparatından İlham Əliyevin razılığı olmasa və ən azı o səviyyədə prezident aparatı səviyyəsində onun həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə qərara razılıq verilməsə məhkəmə onu eləyə bilməyəcək. Çünki məhkəmə müstəqil deyil, bunu dəfələrinə demişik, müstəqil deyil, birbaşa prezident aparatından asılıdır və onun bir struktur, icra hakimiyyətinin bir strukturu kimi fəaliyyət göstərir. Müstəqil hakimiyyət qolu kimi fəaliyyət göstərmir. Bunların öz ixtiyarları öz əllərində deyil, ona görə də müstəqil qərar qəbul edə bilmirlər. Ona görə də inanmıram ki, bu gündə Qubat bəyin həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə hər hansı bir müsbət mənada qərar qəbul olunsun. Yoxdur, Azərbaycanda məhkəmə yoxdur axı, elə bir şey. Təşəkkür edirəm, sağ olun. Onların kim olduğunu bilir və hakimiyyət bundan çox narahatdır ki, bunu tənqid edənlər olmasın. Bu ailə hakimiyyəti mümkün qədər çox davam eləsin və gələcəkdə də hakimiyyəti ailə içindən kiməsə ötürsünlər. Və bunların bu planına kim mani ola bilər? Müxalifətçilər, tənqidçilər, ictimai fəallar, bunların qara əməllərini ifşa edənlər, korrupsiya əməllərini ifşa edənlər, cinayətlərini ifşa edənlər və belə addımlarla bax bu cür insanları susturmaq, həm də cəmiyyəti qorxutmaq istəyirlər. Bu aydın məsələdir. İlham Əliyev hələ o dərəcədə nə cəmiyyətdən, nə beynəlxalq aləmdən baskını görür ki, geri addım atsın. Bəziləri düşünürlər ki, İlham Əliyev nə qərar veribsə, heç kəs onu geri addım atmağa məcbur edə bilməz. Səhvdir, yalandır, dəfələrlə belə olubdur və bu dəfə də belə olacaq. Mən inanıram, Qubat bəy də digər siyasi məhbusları, o cümlədən Nazim bəy Dəmirlini,
və digər tanınmış və olsun tanınmamış siyasi məhbusları azad etməyə məcbur olacaq. Amma görünür hələ bugün çox tezdir. İlham Əliyev dediyim kimi o baskını görmür. Və o bir faşist hakimiyyəti var, faktiki olaraq faşist hakimiyyəti var. Bax, bu günlərdə biz cəbhənin özünü Mehman Həbibova qarşı edilən dəhşətli cinayəti gördük. Adamı necə döyüblər. Cinayətkar yoxdur, məsuliyyətə cəlb olunan yoxdur. Bax, bunlar nədir? Ölkədə faşizm yoxdur, bən nədir? Bu nə qədər insanlara işgəncə vermiyorlar, insanları rahatça şərif həbs atmaq olar, evdən uğurlamaq olar. Adamları gəlib evindən aparlar. Əmrah Təhməzov var, siyasi fəal, həbsdən təzəcə çıxıb, inzibati həbsdən. O gəlib heç Facebookda paylaşıb ki, onu necə haqsız olaraq qanunsuz tutublar və orada saxlama şəraitindən bağlı paylaşımlar ediblər. Gəlib evinin qapısını sındırlar. Adam bir təhər hasardan tullanıb qaçıb, yenidən tutub atmaq istəyirlər. Yəni, bu nümunələri ona görə deyirəm ki, heç bir şişirtmə olmadan, mübaliğə olmadan, təşbih olmadan Azərbaycanda faşizm rejimi var. Kimlərsə o keçən əsrin 30-cu illərindəki faşizmlə Almaniyada mövcud olmuş faşizmlə paralel apara bilər və bunun belə olmadığını deyə bilər. Biz illəri fərqini görməliyik. Üstündən təxminən 80 il keçibdir. Ona görə 80-90 il keçibdir. Bu dövrün daha dəhşətli faşizmidir nəinki o vaxt. Burada Azərbaycanda bu dəqiqə haqqı deyən insanlar, hüquqlarını tələb edən insanlar o faşizm Almaniyasında yəhudilərin təqib edildiyi kimi təqib olunurlar və bu insanların da qorunmaq üçün heç bir hüquqi imkanları yoxdur. Heç bir dövlət orqanı, strukturu bu insanların hüquqlarını müdafiə edilmir, təmin edilmir, onlara arxada çıxmır. Bir zalim hakimiyyət var, qanunsuz, qeyri-legitim, korrupsiyoner, uğru cinayətkar və onun diktaturası hökm sürür. Amma mən çox ümidliyəm, çox ümidliyəm. Hətta bizim bəzilərimiz də bundan sonra həbs eləsələr, öldürə də bilərlər, hərçənd ki, bu çox realdır, bu hakimiyyətdən gözləmək olar. Amma tam qətiyyətlə deyirəm, olsun ki, bu sözləri əvvəllər də demişik, bu prosesin sonuna gəlmişik. Bir az da zaman ala bilər, dünya dəyişəcək, bir mənalı şəkildə dəyişəcək və Azərbaycanda bu qədər özbaşınalıqlar etmiş, cinayətlər etmiş insanlar, yəni bax, bu özbaşınalıqları, qanunsuzluqları sifariş vermiş adamlar və icra etmiş adamlar hamısı qanun qarşısına cavab verəcək. Buna adım kimi əminəm. Zaman məsələsi mütləq olacaq. Bax, heç kəs düşünməsin ki, yox da elə bunu həmişə deyirlər, bu da gəlir, gör neçə əldə oturub hakimiyyətə davam edir. Odur, baxın, Dağlıq Qarabağ separatçıları da rahat oturmuşlar, prezident seçirlər, baş nazir dəyişirlər, prokuror dəyişirlər. Amma indi hamısı qolları qandallı, sintaq təcrübxanasındadırlar. İndi də bax, bizim bu qanun pozanlar, cinayət törədən məmurlar, sifariş verənlər də özlərini, bax, 2-3 il bundan qabaq qondarma rejimin rəhbərləri kimi aparırlar. Onlar da o vaxt göylə gedirdilər. Həmin aqibət onlar da gözləyəcək. Bu dəfə onlar üçün çox ədalətli bir məhkəmə qurulacaq. Çox sağ olun. Sağ olun. Sibeydə xanım, xoş gördük sizi. Məhkəmə bitdi. Məhkəmə nə qərar verdi? Məhkəmə haqqında açıqlama verərdiniz. Bir gün biz müraciət etmişdik ki, Qubad müəllim girov müqabilində onun barəsində seçilmiş həbs qəti imkan tədbiri əvəz edilsin və evə buraxılsın. Çünki səhhətində, yəqin ki, bilirsiniz, ciddi problemlər çıxıb. İnsulin artıq qanda şəkərin miqdarı kəskin artdığına görə elə içəridə həkim məsləhət bilib və insulin iynəsini keçib. İnsulin iynəsi də artıq 12 dozadan, bu həftənin birinci gündən 18 dozaya qaldırılıb. Bunun mənası odur ki, qanda şəkər heç cürə düşmür. Hətta artıq mən müraciət etmişəm ki, xəstəxanaya yerləşdirilsin, ciddi müalicəyə ehtiyacı var Qubad müəllimin. Ona görə həm də müraciət etmişdi ki, heç olmasa evə buraxılsın və onun səhhəti ilə ciddi məşğul ola bilər. Çünki o həmin istintaq təcrübəxanasında, həbs şəraitində o heç cürə şəkərini tənzimləyə bilmir. Davamlı hərəkətdə deyil, qida rasionuna diqqət edə bilmir, normal qidalana bilmir və iynələrdən, dərmanlardan sonra qidalanmalıdır. Ona imkanı yoxdur. Ona görə də nəticə belədir. Həm də davamlı stresdə deyənə qanda şəkər tənzimlənmir. Elə içəridə həkim də var, endokrinli olub. O hətta gözündən və böyrəklərini də yoxlatması üçün təyinat vermişdi. Yəni səhhətinə görə narahat. Nə oldu? Məhkəmə nə qərar verdi? Məhkəmə təmin eləmədi.
Eləmədi. Sonra ki, növbəti adım. Növbəti adımız apellyasiya məhkəməsi. Qubat bəy gəlmişdi məhkəməyə? Bəli, gəlmişdi. O da həmişəki kimi danışdı və özünün fəaliyyətini məhkəmənin diqqətinə çatdırdı, səhhətini diqqətinə çatdırdı məhkəməni. Amma çox təəssüf ki, məhkəmə bizim bu vəsatətləri ciddiyə aldı. Yəni, təmin edir. Çox sağ olun. Hörmətli izləyicilər, Qubat bəyin bugünkü məhkəmə prosesi başa çatıb və duyduğunuz kimi Zibeydə xanımın açıqlamasından məlum oldu ki, verdikləri vəsadət, yəni Qubat bəyin ev məhbusluğuna buraxılmasına əlaqədar verdikləri vəsadət təmin olunmayıb və vəkili Zibeydə xanım bu haqda apellyasiya məhkəməsinə müraciət edəcəklərini bildirdi. Sağ olun, sağlığını qalın, bizim kanalımızı izləyin, kanalımıza abunə olun. Abunə olun ki, bütün məlumatları hər zaman sizə çatdıraq və çox insanlara çatdıra bilək. Sağ olun, sağlığına qalın. Kanalımızı bəyənməyi də unutmayın.